Qırğızstan və Tacikistan sərhədində su həvvzəsi üstündə atışma yenidən başlayıb. Bu barədə Sputnik Qırğızstan Batken vilayətinin Daxili İşlər İdarəsinin mətbuat xidmətinə istinadən məlumat verib. Qarşıdurma zamanı ölənlərin sayı 13-ə çatıb. Hər iki tərəfdən 100-ə yaxın insanın yaralandığı bildirilir. Maksat kəndində qırğızların evləri yanır. Yerli sakinlər Marqun, Darhun və Darqaz kəndlərinə təxliyə ediliblər. Bundan başqa Arka kəndində yol boyu yerləşən yanacaq doldurma məntəqələri və ticarət nöqtələri yandırılıb. Atışma Arka, Dostuq və Raşdıq kəndlərində baş verir. Məlumatda belə deyilir: "Qeyd edək ki, daha əvvəl Qırğızstan və Tacikistan xarici işlər nazirliyi sərhəd bölgəsində atəşkəsə bağlı razılığa gəlmişdilər. Tərəflər qarşıdurmaya görə bir-birlərini ittiham edirlər. İlkin qarşıdurma zamanı Qırğızstanın sərhəd mühafizə xidməti Tacikistan hərbi qüvvələrinin onlara məxsus postları atəşə tutduğunu, postlardan birinin tamamilə dağıdıldığını bildirib" Sarayçılar buna cavab olaraq əks hücumla Tacikistanın postlarından birini tutublar. Qarşıdurmada Qırğızstandan 1, Tacikistandan 3 nəfər ölüb. Qırğızstandan 45, Tacikistandan 31 nəfər yaralanıb. Hər iki ölkə qarşıdurmanın baş verdiyi ərazini özünük hesab edir. Tərəflər ərazi iddiası ilə artıq bir neçə ildir ki, danışıqlar aparsalar da məsələyə dair müəyyən razılığa gələ bilməyiblər.